Dövlət tərəfindən ödənilən bir dəfəlik sosial müavinətlərdən biri də xalq arasında dəfin pulu kimi tanınan dəfin üçün müavinətdir. Bu müavinət kimlərə verilir, məbləği nə qədərdir və hansı sənədləri hara təqdim etmək lazımdır? Bu xidmət sosial müavinətlər haqqında Azərbaycan Respublikasının qanunun 4-cü maddəsi ilə tənzimlənir. Xidməti həyata keçirən orqan isə Dövlət Sosial Müdafiə Fondudur. Xidmətin həyata keçirilməsi müddəti 10 gündür. Bunun üçün heç bir dövlət rüsumu ödənilmir və həyata keçirilməsi üçün inzibati prosedurlar var. Dəfin üçün müavinət sığorta olunan, əmək pensiyası və ya sosial müavinət alan şəxs vəfat etdikdə verilir. Sığorta olunanlar üzrə dəfin üçün müavinətin məbləği sosial müavinətlərə dair qanunvericiliklə, əmək pensiyaları üzrə dəfin üçün müavinətin məbləği isə əmək pensiyaları haqqında qanunvericiliklə müəyyən edilir. Ölkə başçısının müvafiq sərəncamına uyğun olaraq sığorta olunan vəfat etdikdə onu dəfn etməyə öhdəsinə götürən şəxsə dəfn üçün müavinətin məbləği 146 manat məbləğində müəyyən olunub. Əmək pensiyası vəfat etdikdə isə əmək pensiyasının minimum məbləğinin 3 misli, yəni 348 manat 81 qəpik dəfn üçün müavinət ödənilir. Yaşa görə pensiya alan şəxs vəfat etdikdə dəfn xərcini üzərinə götürən şəxsə minimum pensiyasının 3 misli qədər, yəni 720 manat yaşa görə müavinət alan və sığorta olunan şəxs vəfat etdikdə isə 350 manat məbləğində bir dəfəlik müavinət ödənilir. Dəfn pulu almaq üçün ölüm haqqda şəhadətnamənin sürəti, haqq hesab cədvəli, protokol, Dövlət Sosial Müdafiə Fonduna ünvanlanan məktub, eyni zamanda şəxsin vərəsəliyini təsdiq edən müvafiq sənədlər təqdim olunmalıdır. Müavinət şəxsin yaşayış yeri üzrə Dövlət Sosial Müdafiə Fondunun yerli orqanları tərəfindən təyin edilir və ödənilir. Ərzənin təqdim edildiyi gün müavinət təyin olunması üçün müraciət edilən gün hesab olunur. Komissiya tərəfindən təyinatla bağlı imtina qərarı qəbul edildikdə 5 gün müddətində səbəblər göstərilməklə müraciət edən şəxsə rəsmi məlumat verilir. Pensiyaçıların sosial müdafiəsinin gücləndirilməsi üçün pensiya təminatı sisteminin təkmilləşdirilməsi nəzərdə tutulub. Modern.az xəbər verir ki, bu Prezident İlham Əliyevin sərəncamı ilə təsdiq edilən 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasının tədbirlər planında əksini tapıb. Planın əsas icraçısı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Adiyyatı Qurumlar İqtisadiyyat Nazirliyi, Mərkəzi Bank, Maliyyə Nazirliyi və Ədliyyə Nazirliyidir. İlkin olaraq pensiya təminatı sisteminin təkmilləşdirilməsinə dair tədbirlər həyata keçiriləcək. 2023-2025-ci illərdə özəl pensiya institutlarının fəaliyyəti üçün hüquqi mühitin formalaşması, pensiya təminatı sistemində dövlət öhdəliklərinin dəqiq çərçivəsinin müəyyən edilməsi, bütün pensiyaların vahid indeksasiya metodu ilə artması nəzərdə tutulub. Nəticədə dayanıqlı pensiya sisteminin formalaşması təmin ediləcək. Yay fəsli həm də istirahət fəslidir. Bilirlik əməyimizin qarşılığında məzuniyyət haqqımız olur ki, çalışırıq ki, onu da yaxşı dəyərləndirək. Çünki rəsmi müqavilə ilə işləyən hər kəsə 21 gündən az olmayaraq ödənişli məzuniyyət verilir. Bu ödənişin hesablanması qaydası isə işçini ən çox maraqlandıran məqamlardandır. İnsan resursları üzrə ekspert Nüsrət Xəlilov bildirir ki, məzuniyyət haqqının hesablanması zamanı ilk növbədə şəxsin hazırki iş yerindən olan qazancı əsas götürülür. Ekspert deyir ki, stajı 12 aydan az olan işçilərin məzuniyyətə çıxa bilməsi üçün qanunvericilikdə güzəştlər nəzərdə tutulub. Nüsrət Xəlilovun sözlərinə görə məzuniyyət haqqı işçinin məzuniyyətə çıxmasına ən gec 3 gün qalmış ödənilməlidir. Əgər əmək müqaviləsində digər bir hal yoxdursa, məzuniyyət haqqı vaxtında ödənilmədikdə işçi məzuniyyət günlərinin hesablanmasını, ödənişin edildiyi gündən başlanmasını tələb edə bilər.